Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Lasun Aviasiya Birliği Rusiyanın Aeroflot şirkətinin öz ərazisi üzərində uçmağa qadağa qoyub. Rusiya üçün daha bir zərbə. Hava məkanı bağlandı, bu səbəbdən Rusiya aviaşirkəti Vladivostokdan Bangkok'a Boeing 737-800 təyyarələri ilə uzadılmış marşrut üzrə və yanacaq doldurmaq üçün aralıq dayanacaqla uçuşlar həyata keçirməyə məcburdur. Oxu24.com xəbər verir ki, bu barədə Moskva Times yazır. 7 saat əvəzinə uçuş təxminən 12 saat çəkir. Bu səbəbdən sərnişinlər gecikmələr, reyslərin vaxtının dəyişdirilməsi və əlaqənin itirilməsi ilə üzləşirlər. Rusiya aviadaşıyıcısı bu məsələ ilə bağlı danışıqlar aparır və müsbət nəticə gözləyir.